ونعوذ بالله من شرور انفسنا ومن سيئات اعمالنا من يهده الله فلا فلا مضل له ومن يضلل فلا هادي له واشهد ان لا اله الا الله وحده لا شريك له واشهد ان محمدا عبده ورسوله صلى الله عليه وعلى اله وصحبه وسلم تسليما كثيرا الى يوم الدين اما بعد Əziz və möhtəram izləyicilər, dostlar, hamınızı Cəllahın salamı ilə salamlayıram. Assalamu alaykum və rahmetullah və bərəkətu. Sonra şükürər olsun Allahə ki, bizləri bir daha bir araya gətirdi. Uca Allahdan istəyirəm ki, dərsimizi xeyirli və bərəkətli eləsin və bu dərsi özlər digahında zikr edilməz listərindən yazsın, qalxarkən də bizləri bağışlanan qullarından etsin. Və həmçinin şükürər olsun Allahə ki, bizləri 11 ay Səltan olan mübarək Ramazan ayına yetişdirmişdir. Cəlalətən istəyirəm ki bu ay günüzləri oruç tutup, gecələri namaz qılıb Allahın rəhmətinə qovşan qullarından etsin və bu ay dediyimiz duaları bizdən qəbul etsin. Və biz artıq Ramazan ayı girəndən e, silsiləvi olaraq Ramazan barədə dərslər davam edirik. Ramazan burdan ayətlər, əhkamlar, fəzilətlər və s. Bu günlər də Ramazanla bağlı qısa olaraq müəyyən bir fikri məsələlərə toxunacağıq. Sonra yenə qalan vaxtımızı isə sual-cavab ayıracağıq çünki artıq birnəcə vaxtdır ki, görüşə bilmədik ona görə suallar yəqin ki suallar var, onları cavablandırmaq lazımdır. Bugünkü dərsimizdə seçdiyimiz mövzu bir çox sualların səbəbiylə olmuşdur. Çünki bu məsələ ilə bağlı çoxlu suallar ünvanlanır. İstər dərslərin kommentlərində, istərsə də belə WhatsApp-da və ya hətta digər vasitələrlə. Demək, Ramazan ayında kişinin öz həyat yoldaşına yaxınlıq eləməsi məsələsi Ramazan ayında gündüzlərində gün dalgəli söküləndən gün batana qədər insan öz həyat yoldaşı ilə yaxınlıq etməsi haramdır və bu ən böyük günahlardan sayılır. Və fərqi yoxdur. Bu günah kişiyə də aiddir, qadına da aiddir. Qadına o halda günah yazılmaz ki, o məcburiyyət altında qalarsa. Çünki Allah rəsulullah sallallahu alayhi və salam buyurur ki, ümmətimdən üç şeyin günahı qalmışdır. Xata olaraq işlənərsə onu dağışdırılərsə və məcburiyyət altında işlənərsə. Yox, əgər hər ikisi könül xoşluğu ilə olubsa, hər ikisi o böyük günaha daşıyır və birincisi tövbə edib Allah'a istighfar etməlidirlər, sonra isə onun kəffarəsini verməlidirlər. Bir kişi gəlir Peyğəmbərimizin sallallahu alayhi və sellemin yanına, deyir ki: "Ey Allahın Rasulu, həlak oldum." Peyğəmbər sallallahu alayhi və sellem soruşur ki: "Səni həlak edən nədir?" Deyir ki: "Ramazanın gündüzündə həyat yoldaşımla yaxınlıq etdim. Allah rəsulullah sallallahu alayhi və sallam ona buyurur ki, bir qul azad et. Deyir ki, mən onu tapa bilmərəm, mənim ona gücüm çatmır. Deyir ki, o zaman 2 ay ardıcıl oruç tut. Deyir ki, bunu da bacarmaram. Deyir ki, onda 60 nəfəli yedizdir. Deyir ki, mənim buna imkanım yoxdur. Bu an peyğəmbərimiz sallallahu alayhi və sallama səbətdə xurma gətirirlər və Allah rəsul sallallahu əleyhi və səlləm həmin qurbanı verir o adama və deyir ki, get bu Mədinənin kasıblarına dağıt. Həmin kişi də deyir ki, bu Mədinədə məndən kasıbı yoxdur. Və peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, o zaman ged onu ailənə yedizdir. Bu hədisdə ən böyük faydalardan biri odur ki, əxlaqi, tərbiyəvi, e, etibarı fayda, peyğəmbər sallallahu əleyhi və səlləm insanların zahiri ilə kifayətlənməsi, onları axtarıb araşdırmaması onların dedikləri ilə və yaxud da onların viruzə verdikləri ilə kifayətlənməsi. Deməli ki, yox sənin falan şeyin var, sənin falan vaxtı, falan yerdə oturub, falan yerdə hesab vermisən və yaxud da falan paltarı geyinsə, və yaxud da falan miniy sürünsə, xeyr. Belə şey olmaz. Əgər o adam nəyi izhar edirsə, onla da kifayətlənmək lazımdır. İllakin dəhiləgərlər və sائر dələ düz insanlar o başqa şey. Amma müsəlmanların, müsəlmanlar zahiri ilə kifayətlənməlidirlər. Və beləcə Həmin kişi aparır, həmin o xurmanı, o cəfvarəni öz ailəsinə gətirir. Ramazanın gündüzlərində yaxınlaşmaq haramdır. Gecələrində Allah Subhanahu taala buyurur ki: "Və bəşiru ə, Allah təala buyurur ki, "Fəənə bəşiruhunna və bi təqə mā kətbə Allahu lakum." Artıq indi isə siz onlarla yaxınlıq edə bilərsiniz. Yəni artıq gün batandan sonra, həmçinin həmin ayənin başlığında O cəlal təala buyurur ki, "U həllə lakum laylətə sıyamir rafəsu ilə nisā'ikum." Ramazanın gecələrində artıq həyat yoldaşınızla yaxınlıq etmək sizə halal edilmişdir. Hunna libasul lekum və antum libasul lahum. Onlar sizin, siz də onların libasısınız. Və beləcə ə... Ə... əgər kim ki bu günahı etmişdirsə, ən birinci Allah Subhanahu Ta'ala-ya silqi gəlbdən tövbə etməlidir. Allahdan bağışlanma diləməlidir. Ondan sonra isə onun kəffarəsini verməlidir. Əgər qul azaz edə bilmirsə, 60 gün ardıcıl oruç tuta bilmirsə, 60 nəfəri yedizdirməyə çalışmalıdır. Və bu da bir şeyin, bir günahın kəffarəsi gəlməyi o demək deyil ki, insan əgər buna imkanı çatırsa rahatça gedib günahı işlədi və kəffarəsini versin. Xeyr. Çünki burada tək kəffarə ilə iş bitmir. Burada həmçinin də tövbə məsələsi var. Çünki bu böyük günahlardandır. İndi təsəvvür edin. Görün, əgər insan öz Halal həyat yoldaşı ilə yaxınlıq etməsi Allah dərgahına bu qədər böyük günahdırsa, hansı ki həmin sahəbə bunu etdiyinə görə özün hələkə nisbət edirsə, bəs görün Ramazanın gündüzlərində və yaxud da gecələrində fərq etməz. Buna hörmət qoymayub günahlarla, asiliklərlə, fuhuş işlərlə məşğul olan insanların ağibəti necədir? Onların günahı nə qədərdir? Əgər ki Ramazanda Allah Taala-nın halal buyurduğu o suyu içmək günahdırsa, görün başqa günah olan haram olan şeyləri içmək və yaxud da yemək necə? Ona görə Ramazan barda gələn insanlar Allahdan qorxsun. Amma o ki qaldı ki insan yatarkən yuxuda ondan məni ifraz olarsa, yuxuda ondan məni ifraz olarsa bu halda ona heç bir günah yazılmır. Çünki onun məsuliyyətini o daşımır və onun güclətinin xaricindədir. Yəni ki o insanın gücünün, güdrətinin xaricində bu şey baş vermişdir. Ona görə günah yox. Sadəcə bu silələr namazların qılınmaq Və yeri gəlmişkəndim ki, insanlar bəzən məzi ilə məni ni qarışdırırlar. Məni insandan təziq ilə çıxan, cinsi əlaqə vaxtı insandan təziq ilə çıxan maddədir və buna görə insan mütləq qัส sualmalıdır. Və bunu bilərəkdən çıxardıbsa, orucu pozulur. Ramazanın gündüzlərində bilərəkdən çıxarsa, orucu pozur. Əgər həyat yoldaşı ilə yaxınlıq eləyərək çıxıbsa, o zaman dediyim kimi o kəffarəni ödəməlidir. Yox, əgər Yaxınlıq olmayan çıxıbsa, bu zaman həmin günün qəzasın edir və buna görə yenə də tövbə edib istiqbal edir. Yox, əgər insan həyat yola çıxılan zarafatlaşdığı vaxt, əgər ondan hər hansı bir maddə çıxırsa, buna məzi deyilir və yaxud da şəhvətin ön vaxtlarında çıxan o maddəyə məzi deyilir. Və buna görə insanın boyuna nə qüsur gəlmir, nə də orucunu pozmur, lakin orucuda olarkən belə şeydən uzaq durmaq tövsiyə olunur. Lakin həmin o çıxan maddə necisdir? O müftügü yol olmalıdır, təmizlənməlidir və bundan sonra insan gedib namazını qıla bilər və qusul almağa heç bir ehtiyac yoxdur, ən düzün Allah bilir. İndi isə qalan vaxtımızı ayırırıq sual-cavablara. Və biz vaxtımızın darlığından dolayı və sualları salam verənlərin sayının çoxluğundan dolayı salamı bir dəfəlik alırıq. Hamınızın salamın Aleykum salam və rahmetullah və bərəkətu deyirik və etdiyimiz dualara və gözəl sözlərə görə biz də amin deyib uca Allahdan sizin üçün qat-qat arzu edirik. Mən cümə namazına keçən cümə getdim, namazı qıldım və sonra yolda yadıma düşür ki, dəst namazım yox idi. Bu halda mənə dedilər ki, yenidən zöhr namazı qılmalısan. Bəli, düz deyiblər. Belə olduğu halda artıq zöhr namazı olaraq qaytarılır. Bunu etdim, bəs cümə gününün səbəbi mənə yazdıb mı? Bəli, əlbəttə ki yazdı. Çünki sən bunu bilərək də etməmsən. Və cümə namazına aparan bütün səbəbləri götürüb gedib cümə namazına da iştirak etmişsən. Lakin cə namazın şərtlərindəndir ki, insan dəstəmazlı olsun. Ona görə dəstəmazı alıb yenidən onu zöhr namazı olaraq qaytarırsan. Sünnət namazından sonra 3 dəfə əstəğfurullah, sonra da Allahumme ənte's salam və minkes salam duaları etmək olar mı? Xeyr. Sünnət namazından sonra bu dualar gəlməyib. Bu dualar yalnız gəlib fərz namazından sonra. Sünnət namazın, əgər o sənin sonuncu namazındsa, onunla namazı bitirirsənsə, o zaman Subhanak Allahumma bihamdik, əşhədu an la ilaha illa ent, əstəğfirukə və ətubu ilayk duasın deyib qalxırsan. İstər bir sünnət namazı qılmısan, o vaxt da fərzi qılmısan, sonunda sünnətlə bitirmirsən, bunu demək olar. Ya namazları bitirəndə bu duanı deyirsən. Ənsenə bu gəlib Quran tilavətini bitirəndə və yoxsa dərsi, məwsəni xutbəni bitirəndə və s. Mən iftarı açandan sonra burada azan verilir. Buradakı şeyx məscidinin təqvimindən gedim, yoxsa azanla. Ümumiyyətlə iftar açılır nə günəşlə, nə də azanla. İftar əstaflə e, iftar nə açılır? Azanla, nə də təqvimlə. İftar açılır günəşin batması ilə. Bu da dan yerinin sökülməsi kimi deyil ki, onu müşahidə etməyi çətin olsun günəşi izləyib görmək olar əgər hava aydındırsa. Yox, əgər bu kimi bir imkanınız, şəraitiniz yoxdursa, o zaman bəli, möhtəmməd olan cədvəllərlə gedə bilərsiniz. Aydındır. Azan namaz içindir. Azan iftara asmaq üçün deyildi. Yox, əgər sən dəqiq bilirsən ki, azan gün batan kimi verilir, hansı ki şəriətlə də məhz belə olmalıdır. O zaman bəli, azan veriləndə də açırsın. Hədisə keçir. İtə suvelan qadın hədisə keçirə itə suvelan qadını Allah bağışlayır. O qadın pis yolda olur. Həmçinin Allah onun böyük günahlarını da bağışlayır. Həmin o qadın gəlir ki, bəğiyə. Bəğiyə Ərəb dilində həm asi, isyankar mənasını verir, həmçinin də pozğun, fuhuş işlərlə işlənən mənasını verir. Ah, burada bəzi alimlər deyir ki, belə o qadın fırış işlərlə məşğul olan birisidir. Amma o ki qaldı ki, Allah Taala onun bütün günahlarını bağışdı. Bəli, hədisin zahirindən görə Allah Taala onu tam olaraq bağışlayır. Bir dənə itə mərhəmət göstərdiyinə görə, ona görə alimlər deyək, əgər itə göstərilən mərhəmətə görə Allahın rəhmətini cəlb eləmək olarsa, gəl gör ki, onu verdiyin insan olarsa, əgər o insan müsəlman olarsa və hətta sənin yaxının olarsa, görün onun nə qədər böyük savabı var. Ərəmə səlla Allahu əleyhi və səlləm buyurur ki, ən xeyirli sadəqə sudur. Məğrib namazının vaxtı deyirlər ki, 50 və ya vaxtda 55 dəqiqədir. Bu doğrudur. Məğrib namazının vaxtı Bakı vaxtı ilə 19:22-də girir. 19:22-də İmamə uyarkən namazda hər hansı bir rukunu buraxdıqda, məsələn, əlləri qaldırmadan rukiyə getdikdə namaz batil olar mı? Əlləri qaldırmadan getdikdə xeyr. Cügəlləri qaldırmaq qaldırmaq müstəhəbdir. Namazın vaciblərindən deyildir. Namaz keçərlidir. Mən dəfələrlə ərəb dilini başlayıb yarıda qalmışam. Səbəb ikhlasın az olması ola bilər. Necə idi? İhlasın da azlığı ola bilər və həmçinin də insan düzgün metod seçməməsi də ola bilər. Onun tənbəlliyi səbəbi də ola bilər. Əzmkarlığının az olması da ola bilər. Bütün səbəbləri götürüb Allah üçün çalışmaq lazımdır. Əl harda qalmışsınızsa, sonra yenə-yenidən başlamayin. Sonra ordan-oradan başlayın. Ötən şeylə siz artıq təkrarlanacaq. İnsan niyə gusül almadan oruç tutulur? Dəlil nədir? Çox şorşurlar, çox soruşurlar bu barədə. Dəlili əslində iddia edən tərəf gətirməlidir. Biz deyirik ki, nam oruç üçün gusül vacib deyil. Əsasımız da odur ki, çünki şəriətimiz bunu ən bunu bizə əmr etmir. Kim ki desə ki, oruca qusul lazımdır, bu vaxta dəstamaz lazımdır, dəlil onlardan tələb olunur. Öz qanımız və ya heyvanın qanı paltara dəyərsə, həmin paltarla namaz qılmaq olar. İnsanın öz qanı neciz sayılmır? Söhbət adil damar qanından gedir. Neciz sayılmır və heyvanların da qanı neciz sayılmır o heyvanların ki, əti yeyilir. Amma o heyvanlar ki, əti yeyilmir, onların qanı da murdar sayılır. O paltar yulmalıdı mütləq və ya hətta bulaşan yer bu yulmalıdı. Birli namaza təzə başlayıb səfərdə Birli namaza təzə başlayıb 3 aydır səfərdədir. Yəsa səfərdə olacaq. Sadəcə işa namazını qılandan sonra səfərdən qaydanda 5 vaxta qayıdır. Sualı heç anlamaq olmur. Bir insan namaza yeni başlayıb 3 ay səfərdə olacaq. Bu sadəcə işa namazını qılsa sonra səfərdən qaydanda 5 vaxt qaydar. Nəysə, əgər sual bu mənada verilsə ki İnsan səfərdə də sadəcə işa namazını qılmaq istəyir. Bu doğru deyil. Səfərdə ona rüxsət verilib məğriblə işağını zöhrünə də asırı birləşdirmək. Birləşdirmək də yanaşı gecikdirib və tezləşdirmək olar. Yəni zöhrü asrə gecikdirmək, asrı zöhrə, məğribi işağa, eləcə də işağını məğribə gecikdirərək qılır. Amma saxlayım ki, səfərdən qaydandanda belə şey yoxdur. Digər peyğəmbərlərə, kitablara iman olmaya birini Ha, bu müsəlmandırmı? Xeyr. İslamın şərt, imanın şərtlərindəndir ki, kitablara iman gətirmək, peyğəmbərlərə iman gətirmək. Bu iman da onların hamısına olmalıdır. Gözmuncuğu olan otaqda namaz qılmaq olar mı? Çalışın onu uzaqlaşdırasınız ordan. Əgər şəkil olan yerdə olmazsa, hansı ki, şəkil şirkə aparan yoldur. Gəl gör gözmuncuğu nədir? Gözmuncuğu lap şirkin özüdür. Ay nədir? ə ə əl müncün değilsə ki illə o otaqda qılısınızsa yalnız onda qılmaq olar illə ki o kimi şeylər olan otaqda namaz qılmaq olmaz. Orculu halda çimmək olar? Bəli, oruculu halda çimmək icazəlidir. Pirlərə inanan birinin namazı qəbuldurmu? illələ inanan deyəndə ki, əgər bir insan Allahı qoyub Allahdan qeyriləni ibadət eləyirsə, bu şirk sayılır. Şirk də özündən başqa bütün əməlləri batil eləyir. Eləcə də namazı. Lakin də adam avamdısa, bilmirsə, onu başa salmaq lazımdır ki, o şeylərdən ən səksin tək olan Allahı ibadət etsin. Mən evdə tərəvih namazı qılanda ev əhli mənimlə lanla başla namaz qılır. Mən məscidə gedəndə ev əhli təravih qılmır. Necə edim? O zaman evdə qılım. Allah təala buyurur ki: "Ənzuzunuz və əhlinizi qoruyun." 11 rükət təravih məsciddə qıldıqdan sonra evdə gecə namazı qıla bilərəm. Xeyr, artıq 11 rükət sənin üçün bütöv gecəni namazda qılmış kimi savab qazandırır. Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, kim imamla başlayıb imamla da bitirərsə Ətravih yəni, namazın ona bütün gecəni namazda qılmış kimi səwav yazılır. Fitrə zəkatını yalnız ərzaqdan çıxartmaq lazımdır, yoxsa üzərimizə düşən miqdarda fərqli ərzaqlardan çıxara bilərik. Fitrə zəkatı o növ ərzaq məhsullarından çıxarılır ki, onların saxlama e, imkanı vardır. Yəni onları uzun müddət saxlamaq olur. Düyü kimi, mərzi kimi, qreska kimi və sair bu kimi bulğur kimi, kişmiş kimi, xurma kimi Ərin öz həyat yoldaşıdan məcburi hicab bağladığına görə ərə halallıq vermədiyi üçün qiyamət günü ən günahkər kimi soruşulacaqmı? Xeyr, əksinə ər əgər onu boşuna bıraksa qiyamət günü soruşulacaq. Burda əksinə qadının halallıq verib verməməsi söhbəti ola bilməz. Hicab Allahın haqqıdır. Allah təala kişiləri qadınlar üzərində qəyyum eləyib, ixtiyar sahibi eləyib, qavvam eləyib. Ona görə kişilər əcisinə qadınlarını bağlatdırmalıdılar. Mən tərəvih namazını tək qılıram. Bu icazəlidir, yoxsa yox, icazəlidir? Tərəvih namazını tək də qılmaq icazəlidir, keçərlidir, lakin cemaatla qılınsa daha yaxşıdır. Bir qardaş var, Ramazan ayında oruç tutur, hər bir şeyə əməl edir. İftarı edəndə həmin qardaş yalnız Ramazan ayında yağsız qreska yeyir və su içir. Səhərdə heç nə yemir. Tam burada su sual nə deməkdir ki? İnsanlar halal şeylərdə nə istəsələr yeyirlər, nə istəsələr tərk eləyirlər. Ata ana qızını verməyib. Amma Allahın zicası var. Allah onları biri-biri haqqında xeyirli buyurur. Qızın valideynləri oğlanla danışmağını istəmir. Qız oğlanla danışa bilərlər, düzgündürmü? Qızın Mütləq ailə qurmasında vəlisinin, yəni atasının və ya da atasının yerində kimdirsə onun razılığı olmalıdır. Onun razılığı olmalıdır. Bu yoxdursa əgər o evlilik, o nikah doğru sayılmır. İllaki yəni şəriətə qarşı gedərsə atası, yəni heç bir şəri səbəb olmadan qızdın ailə qurmasına maneə olarsa, bu halda bəli, vəli artıq kəbiləni kəsən ona özü vəliliyi eləyib onu evləndirə bilər. Bu hərəkətləri Ramazandan sonra etmir öz dediyinə görə niyyəti normal orucdur amma bu diyetanı əlavə tutur. Hə, yəni əgər insan, bu yaxşı sualın davamıdır. Əgər insan Ramazanda həmçində diyetə saxlayırsa, burada heç bir problem yoxdur. Yəni diyet özü sağlamlıqdır, şəriətimiz də sağlamlığı bizə qadağan etmir. Müalicə növlərindən biri sayılır o da. Heç bir problem yoxdur. Yetər ki niyyəti orucunda Allah üçün olsun. Və oruç tutarkən də hər hansı bir özün qorumaq üçün müəyyən bir özünə proqram seçibsə, bədənin sağlamlaşdırmaq üçün də orada heç bir işgəli yoxdur. Mən Quran oxumağı bilmirəm. Ramazanın qalan günlərində nə edim? Quran oxumağı öyrənim, Qurana qulaq asım yoxsa elim öyrənim? Quran oxumağa öyrənim. Quran oxumağa öyrənim çünki Ramazan Quran ayıdır. Soruşularkı göydə uçan quşların hansıları e, murdar sayılır? O quşlar ki, cainaqları var, onlar nətin yemək olmaz. Həmçinin o quşlar ki, ölü leşəti yeyilər, saxsğan kimi, qarğa kimi və s. Dəzsə namaza başlayan qardaş var, Rusiyaya iş üçün gedib və nə vaxt qaydadacağını bilmir. Namazlarını səfər qılsın, xeyr tam qılsın, çünki artıq orada məskunlaşıb. Dostum namaz qılıb əvvəl, sonradan buraxıb və yenidən Ramazan ayında başlayıb. Əvvəl buraxdığı namazın qəzasını qılmalıdırmı? əvvəl qıldığı namaz qəbuldurmu? Qəbulluq Allaha qalib, Allaha aid olan bir şeydir. Biz qeybdən xəbər verə bilmərik, Allahın adlan danışa bilmərik. Amma qəzaları qılınmır. O insan ki, səhlənkarlığı ilə orucu və namazı tərk elibsə, onun qəzası yoxdur. O artıq getdi, geri dönən deyil. Lakin çıxış yolu odur ki, insan sadiq olaraq tövbə eləsin, Allah'a dönsün və nafilə ibadətlərini çox alsın ki, o boşluqları doldursun. Dəstəmaz alan zaman dəstəmaz pozularsa, yenidən əvvəlki rukundan qayıdı başlamalıdır. Bəli, hər dəstəmat pozulursa yenidən niyyət edib bismillah deyib başlaya almağa. Mən orucu bilərəkdən qəza etmişəm 1-2 gün. Onun kəffarəsi nə qədərdir? Bu sual az öncəki sualın içində cavablandırıldı. Məğrib girəndən neçə dəqiqə sonra işa girir? Bəzilər deyir ki, məğrib girəndən 50-55 dəqiqə sonra işa namazı girir, düzdürmü? Demək, məğrib namazının vaxtı günün batması ilədir. İşa namazının vaxtı isə üfüqdəki şəfəqlərin itməsi ilədir. O zaman ki, şəfəqdə, üfüqdə şəfəq itdisə, yəni günəşin o bəzi qızartıları itdisə, artıq işa namazının vaxtı girmişdir. Şə namazının vaxtı girənə qədər də hələ də məğrib namazının vaxtı davam eləyir. Uşağın valideyni ümrəyə getməyib, amma atası uşağı ümrəyə aparır olarmı? Uşağın valideyni ümrəyə getməyib, amma atası uşağı ümrəyə aparır. Xəron valdeyin ümrəyə getməyib. Amma atası uşağı ümrəy aparır. Aləb. Hmm, burada bir şey yoxdur. Əgər anası uşağa aparırsa, burada bir şey yoxdur. Yəni apara bilər. Amma sual tam aydın deyil. Sualın sualları yazanda aydın yazın. Şeyx Əlvan deyir ki, sualı anlamaq cavabın yarısı deməkdir. Ola bilsin biz sualı doğru anlamayıb ya cavab verə bilmirik ya da yanlış cavab verə bilərik. Qadir gecəsində nə qədər ibadət etmək lazımdır ki, Qadir gecəsində ibadət etmiş sayılmaq? Hə i̇nsan gücü çatdığı qədər nə qədər çox ibadət edərsə, bir o qədər çox savam qazanar. Əgər qadın kişiyə tabe olmayıb məcburi hicabı tərk etsə, hicabı atsa, o zaman ər o qadını boşamalıdır və səbir etməlidir. Bu məsələ insanların halından halına dəyişə bilər. Belənsir, yəni internetdə bu kimi sualları cavablandırmaq doğru deyil deyir. Kişi batır öz halına. Əgər hicab bağlanmasına ümid olunursa, səbr eləyir və onun sonuna qədər dəvət edir. Təravih namazını 8 rükət qılıb 3 rükət bitirirsə, səhərdə qılmaq olar mı? Əgər evdə özün tək qılırsansə, qıla bilirsən. Qıla bilirsən. Amma cəmaatla qılırsansə, çalış axıra qədər də bitir, az öncə dediyimiz hədisə görə. Ki kim cəmaatla başlayıb cəmaatla bitirərsə, bütün gecəni ibadətdə keçirilmiş kimi savab qazanır. Kitrezə çatdı, əgər bir nəfərə 10 manat pulla hesablansa, Məsciddə verilir ki, ərzaq alınıb paylasınlar. Bu doğrudurmu? Ərzaqı qalıb paylamaq olmaz. Bu yemək olaraq yidizdirilməlidir. Pul verdiyin adama de ki, hazır yemək alıb onlara yidizdirsən və ya da restoranlara verib yidizdirsən və ya hətta hər də iftar verilsə onlara verin, iftarla yidizdirsinlər. Əlbəli olarsa mən 5 nəfərə 50 manat pul ə, mütləq 15 kq ərzaq almamalıyam əsla. Yəni kəffarə bir porsiya yeməkdir. Bir porsiya yemək. Aldız birisə bir qasa, bir porsiya yeyib qarnı doydusa Artıq həmin günün kəffəratı ödəndi. Amma ola bilsin ki, 5 manatd olsun, ola bilsin ki 15 manatd olsun, 20 manatd olsun. Baxılır o alınan yeməyin qiymətinə və yoxda növünə. Səfərdə namazları birləşdirməyimiz birləşdirdiyimiz zaman zöhr namazının vaxtı girdikdə əsr namazını qılmalıyıq, yoxsa əsr namazının vaxtı girdikdən sonra onu qılmalıyıq. Biz az öncə bunu cavablandırdıq. Yəni ki, gecikdirmək deyil olar, təzələştirmək də zöhrü asıra asırı zöhrə, zöhrə məğribi şhaya və işanı məğribə çəkmək icazəli deyil olar. Xurma və ya xırdıq ala bilərəm. Fitrəz zakatı nəzərə tutunsanızsa bəli. Xurma olmadığı halda su ilə açmaq olar. Orucu bəli, xurma ilə daçmaq olar, su ilə də açmaq olar. Yoxdursa istənilən qida məhsulu ilə halala yeməklərin aça bilərsiniz. Ə, Caravi məscidində 11 ket qıldıqdan sonra cavablandırdıq bunu. Secdə ayələrində secdə necə edilir? Bir dəfə sadəcə secdə edilir, giblə şərt deyil və secdə duası var. Tilavət secdə duası o oxunur. Oxumursunuz. Onu bilmirsinizsə istədiyiniz qədər Allahın şərinə təəlif deyə bilərsiniz. Uşağın anası Umreyə getməyib, amma atası uşağı Umreyə aparır. Yəni bu doğrudurmu? Bəli. İndi sual aydındır. Bəli, yenə də bu doğrudur, icazəlidir. Kişi ola bilsin ailəyə görə uyğun bir seçim eləyir. Amma təbii ki, yaxşıdır ki, uşağın anasını aparsın. Niyə görə? Çünki o artıq mükəlləfliyi daha böyüdür, yaşı daha çoxdur və ona artıq vacibdir ömrə ziyarət. Ona görə yaxşıdır ki, anasını aparsın. Yox, elə müəyyən bir səbəblər varsa, hamilədir və s. ona apara bilmirsə və ya digər xəstəliyi var, təbii ki, uşağını aparmaqda icazə verilir. Heç də bu qaçatı mənim uşaq orucu pozar, onun kəhf fəaliyyəti var. Xeyr. Həddibul qəssət men uşaqların orucu pozduqlarına görə onlara heç bir günah kəffarəsi yoxdur, lakin tutduqlarına görə savab var. Quran-Kərimi əzbərləmək savabdır, bəli. O, qiyamət gün deyiləcək ki, ucal, oxu və ucal. Nə qədər bilirsənsə oxu. Hər oxuduğun ayətlərə görə o qədər də insan uzalacaq. Allah təala bizləri uzalan qullarından etsin. Hələli bununla kifayətlənəcəyik, çünki hamısı eyni suallardır. Allah Subhanahu taala bizləri eşidib faydalanan və dinləyib ən doğrusuna tabe olan qullarından etsin. أن رسول الله بلي وآخر دعوانا أن الحمد لله رب العالمين والصلاة والسلام على نبينا محمد وعلى آله وصحبه أجمعين